Sumqayıtda geniş miqyaslı dezinfeksiya işləri mütəmadi olaraq davam edir. Komunal texnikalardan istifadə olunaraq xüsusi məhlullarla küçə və məhəllə daxili yollar yuyularaq dezinfeksiya edilir. Şəhərdə qabaqlayıcı tədbirlərin həyata keçirilməsi intensivləşdirilib, gücləndirilmiş iş rejiminə keçilib. Heydar Əliyev Koroğlu, Azərbaycan prospektlərində və Çerkəsi, Şəmsi Bədəlbəyli, Bakı Qorqi, İzzət Sadıqov, Kamran Hüseynov, Səməd Vurğun, Üzeyir Hacıbəyov, Niyazi Babək, Axundov, Məhəmməd Əsədov, Zəminə Həsənova Səməd bə Məhmandarov, 20 Yanvar, Cəfər Cabbarlı, Cəlil Məmmədquluzadə, Zülfə Haciyev, Pərviz Hüseynov küçələri, Corad Hacızadə aləbdın qəsəbələri, stansiya Sumqayıt, Şirvan yaşayış məsəlləri və digər ərazilər xüsusi məhlullarla yuyulur. Çoxmənzilli yaşayış binalarının ətrafında, girişlərində, liftlərində, pilləkan qəfəslərində, həyətlərdə, qeyri yaşayış obyektlərində, parklarda və istirahət məkanlarında dezinfeksiya işləri aparılır. Bununla əlaqədar Şəhər İcra Hakimiyyəti Mənzil Kommunal Təsərrüfatı İstehsalat birlik həmçinin Gigena vebsemlojiya mərkəsinin əməkdaşları da gücləndirilmiş iş rejimində çalışır. Bütün yaşayış binaları və ətrafı xüsusi məhlullarla dezinfeksiya olunur. Bu işlər şəhərin bütün ərazilərində həyata keçilir. Qəsəbələr, yaşayış massivləri diqqətdən kənarda qalmır. Təhlükəli infeksiya qarşı mübarizə çərçivəsində yaşayış məntəqələrinin sakinlərinə Azərbaycan Respublikası Nazirlər Kabineti yanında yaradılmış operativ qərargahın müvafiq qərarları barədə məlumat verilir və onlara tətbiq edilən məhdudiyyətlərə əməl etmələrinin zəruri libildirlər. Hər gün ictimai nəqliyyat vasitələri, liftlər, yataxanalar xüsusi məhlullarla dezinfeksiya edilir.